Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 71, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə təqdim olunan cədvəldə müvafiq ədədlər verilmişdir. Amma diqqətlə baxsaq görərik ki, cədvəlimiz sətirlər üzrə, yəni bu istiqamətdə 1, 2, 3, 4. 4 xanadan ibarətdir. Və görürük ki, burada 3 xana mavi rənglə işarələnmişdir, 4-cü xana isə bənövşəyi rəngdə verilmişdir. Yəni, bu o deməkdir ki, biz mavi xanalara bir uyğunluq kimi baxmalıyıq və daha sonra qırmızı xanadakı, çəhrayı xanadakı ədədi almalıyıq. Amma görürük ki, cədvəlimizin aşağı hissəsində də narıncı rəngli xanalar verilmişdir və burada da bir məhçul B hərfi verilmişdir ki, biz onun yerində hansı ədədin yazıldığını tapmalıyıq. Deməli, aşağıya doğru, yəni sütunlar üzrə bu istiqamətdə də xanalara diqqət etməliyik. Əvvəlcə A-nı tapaq və görürük ki, A çəhrayı xanada verilmişdir. Ona görə də sətirlər üzrə xanamıza baxaq. Birinci ədədimiz 3, ikinci ədədimiz 8 və üçüncü ədədimiz 6-dır. Əgər biz 3 və 8 ədədlərinə vuruqlar kimi baxsaq, 3 vur 8 bərabərdir 24. Və aldığımız 24-ün üzərinə 6-nı gəlsək, 24 üstə gəl 6 bərabərdir 30. Gördüyümüz kimi çəhrayı xanadakı ədədi almış olduq. Yəni ilk ədədlərimizə vuruqlar kimi baxırıq. Daha sonra 3-cü ədədimizi digər hasilin üzərinə gəlib sondakı ədədi alırıq. Eyni qayda ilə 5 vur 2 üstə gəl 9. 5 vur 2 bərabərdir 10. 10 üstə gəl 9 bərabərdir 19. Yenə də bərabərliyimiz doğru oldu. İndi isə 3-cü sətrimizə də baxırıq və daha sonra A-nı tapırıq. Eyni qayda ilə 7 vur 1 bərabərdir 7 üstə gəl 4. Yəni 7 üstə gəl 4 bərabərdir 11. A bərabərdir 11-ə. A-nı tapdıq. İndi isə B-ni tapaq. B-ni tapmaq üçün sütunlar üzrə, yəni yuxarıdan aşağıya doğru 1, 2, 3, 4 bu şəkildə xanalarımıza diqqət edək. Bunun üçün nə etməliyik? Biz 3-ü 5-ə vursaq, yenə eyni qaydada 3 vur 5 bərabərdir 15. Daha sonra 15-dən 7-ni çıxsaq, yəni alınan hasildən 3-cü xanadakı ədədi çıxsaq, bərabərdir 8. Gördüyümüz kimi aşağıdakı ədədi aldıq. Eyni qayda ilə 8 vur 2 çıx 1. 8 vur 2 bərabərdir 16. 16 çıx 1 bərabərdir 15. Yenə də narıncı xanadakı ədədi aldıq. Eyni qayda ilə gedib B-ni tapaq. 6 vur 9 çıx 4. 6 vur 9 bərabərdir 54. 54 çıx 4 bərabərdir 50. Yəni B bərabərdir 50-yə. Və bizdən B, A fərqi soruşulurdu. B 50-yə bərabərdir, A isə 11-ə bərabər idi. 50 çıx 11 bərabərdir. 10 çıx 1, 9. 4 çıx 1, 3. 39. Bizim sualımız 39-a bərabər oldu. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.